Ağırınqəmlərlə nəzərə alınmayan 40 voltluq gərginliyə sahib mənbəy ilə rezistorlar və voltmetrdən yani, ibarət dövrə şəkildəki kimidir. Buna əsasən 9 ohmluq naqilin uçlarına bağlı olan voltmetrin göstəricisini tapın. Deməli bu tip sualların müxtəlif ə, fərqli həll yolları var. Ə, bildiyimiz yollardan biri dövrənin ə, ümumi müqavimətini tapıb dövrdən ana qoldan çıxan cəryanını tapmaqdır. İndi bunu təyin etdiyimiz zaman bax dövrənin ümumi qavmətini tapsaq. Bax bu ikisi bir-birinə ardıcıl birləşib. 3 ilə 9-un ardıcılığından toplanır olur 12 ohm. Burada 12 ilə 4 paraleldir. 12 ilə 4-ün paralelinə çıxır. Vurub cəmlə bölsək, yəni 12-ni 4-ə vurub 12 + 4 etsək 48 böl 16-dan 3 ohm. Deməli baxın bu hissədəki müqavimət olur 3 ohm. 3 ohm ilə 2 ohm bir-birinə ardıcıldır. Deməli dövrənin ümumi qavməti olur 5.10. O zaman biz burada ana qoldan çıxan cəryanı tapa bilərik. Daxili müqavimətə nəzər alınmadığından i-nin düsturu epsilon bölü r olacaq. Bu da 40 bölünsün 5.10-dan. Deməli ana qoldan çıxan cəryan 8 amperdir. Yəni buradan 8 amper cəryan çıxır. Bura qədər 8 amper cəryan gəlir. Bu 8 amper cəryan bura gəldikdən sonra Müqavimət də tərslim tonansı olaraq paylanmalıdır. Yəni biri isə yuxarı, biri isə sı aşağı getməli. E, yuxarının müqaviməti 12 ohm, aşağı isə 4 ohm oldu. Yəni yuxarıdan, ə, belə deyək də, keçən cəryan ə, aşağıdan keçən cərayandan 3 dəfə az olmalıdır. Bunu bu şəkildə deyə bilərik. Əgər aşağıdan, əgər aşağıdan ə, belə deyək, daha doğrusu yuxarı deyək. Əgər yuxarıdan bir x kadar ceryan gelirse aşağıdan o zaman 3x kadar ceryan getmelidir toplam o zaman ceryan 4x olarak bölündü 8 amper'e x ne olur o zaman buradan 2 amper yani yukarıdan 2 amper ceryan gelir aşağıdan ise 6 amper ceryan geçmiş olacak e, yukarıdan geçen ceryan 2 amper 3 ohm ile 9 ohm ardıcı olduğundan beraber bölünür yani beraber bölünüyor eyni olarak gelir 3'ten de 2 amper geçir 9 ohm bandı 2 amperi getir. Şimdi bu voltmetrin gösterişini tapabilirim. Gerginlik beraberdi. I vurulsun erdi. 9 ohm'un üzerinden geçen zeryan 2 amper oldu. 2 vur 9'dan demeli üzerindeki gerginlik 18 volt. Yani voltmetrin gösterişi 18 volt olacak. Bu şekilde de elde edebiliriz. Tabi bunun başka hel yolu da var. Başka hel yolunu bu şekilde yazabilirim. Bunları silerim. Deməli, başka her yolunda ise gerginlikleri birbaşa müqavmətlə mütənasib olarak bölüştürerek yazmalıdır. Bakın ee, dedik dedi ki, yuxarının müqaviməti 12 ohm oldu. Bura 12 oldu. Bura 4, burada 2. Toplam bu paralel hissedeki, bu hissedeki müqavimətimiz 3 ohm çıxdı. Düzdür mü? İndi elimizde 40 volt gerginlik var. Bu 40 volt gerginliği biz 2 ohmla buradaki 3 ohm arasında bölüştürmeliyiz. Gerginlik müqavimetle düz mü mütanasirdir. Yani böyle düşünebiliriz. Eğer bura 2 u gerginlik ederse, bura 3 u gerginlik eder. Toplam o zaman 5 u gerginliğimiz 40 volta beraber olmalı. Demek buradan 1 u'ya düşen gerginlik 8 volt. Burada 2 u, yani burada 16 volt gerginlik. Burada 3 u, 3 8'in 24 volt gerginlik olur. E bu yukarıdaki, bakın bu golma, bu golda, Bu gol birbirine paraleldi. Paralelde gerginlik eğin olur. Yani bu 24 voltun 24 voltu. Bunun üzerinde 24 volta toplam yukarıdadır. Yukarıdaki 24 volt ise artık buradaki 3 ohmla 9 ohm arasında bölünmeldi. Yani biri diğerinden 3 defa çok olmalı. Bunu da bölüştürdüğümüz zaman 24 voltu. Yani mesela U'su bunun üzerine gelirse 3 U'su 9 ohmun üzerine gitmeli. Demek ki yani yukarıdaki 4 U gerginlik 24 volt edir. 1 U'ya düşen o zaman 6 volt olur. Yani 3 ohmun üzerinde 6 volt, 9 ohmun üzerinde 3 U olduğundan 3 altının 18 volt olur. 9 ohmun üzerine koşulup gerginlik e, metre 9 ohmun üzerinde 18 volt gerginlik olduğundan voltmeter'in gösterişi de 18 volt olacak. Müzik və su ilə qarışmayan maye qabın içərisində şəkindəki kimi tarazlıqdadır. Əgər qaba sadəcə buzu tamamilə əridəcək qədər istilik verilərsə, H1 və H2 gündürlüyü necə dəyişir? Deməli su var. Burada ə e, buzumuz var və üzərində də su ilə qarışmayan bir maye var. Bu buz əridiyi zaman nə olar? Baxın, e, buz təbi əridiyi zaman suya çevrilir. E, su ilə buz arasında bir əlaqə var və yəni Nə qədər buzu əridirsənsə, o qədər suya çevriləcək. Kütlə olaraq deyim. Yəni məsələn, m kütləli bir buzu əridiriksa, bu m kütləli suya çevrilmiş olur. Kütlə olaraq dəyişmir. E bunlar amma həcm olaraq azalmış olacaq, ıı, azalmış olacaq. Səbəb nədir? Çünki buz suya çevrildikdə sıxlığı vardır. Bunu düstur şəklində yazsam. Buzun kütləsinin yerinə rho buz vurulsun v buz bərabərdir. R-su vurulsun V-su olacaq. Buzun sıxlığı 900. Gəlin belə deyək, buzun həcmini, buzun həcmini 10V qəbul edək. Görək ki, buzun həcmi 10V olduqda əridiyi zaman nə qədər suya çevrilir. 900 vurulsun buzun həcmi 10V bərabər suyun sıxlığı 1000 vurulsun V-su. Kiloqram bölünsün metr kublanda da həcmlər. Burdakı 3 sıfırla bu 3 sıfır gedərsə. Deməli nə olur? 9V bərabər olur V-suya. Deməli, 10 V-lik buz əridiyi zaman nə qədər suya çevrilir? 9 V-lik suya çevrilmiş olur. Həcmi azalır. İndi burada baxın, qabın içərisində maye və su və görürsüz, burada buz var ortada. Və hündürlük olaraq diqqət edin, eyni qədər hündürlüyə bölünüb. Yəni bu nə deməkdir? Bu buzun yarısı mayenin içərisindədir. Yarısı da suyun içindədir. Yəni biz buzun həcmini 10 V qəbul etmirikmi? Demeli böyle bir şey de bunun 5 V'si bu mayenin içerisinde de 5 V'si de suyun içinde Şimdi bu buz eridiği zaman. Bak <laughs> hal hazırda bu buzun mayin e, suyun içinde tuttuğu hacim ne kadardı? 5 V. Düzdür mü? Bu buz eridiği zaman yukarıdaki maye ile hiçbir alakası olmayacak. Yani yukarıdaki mayeye karışmayacak. Suyun içerisine geçecek. Düzdür mü? E yakışık 5 V suyun içinde bir yer tutup. Hal hazırda buzun Suyun içində tutduğu yer 5 V idi. Toplam həcm 10 V idi və bu buz əridiyi zaman nə edir? 9 V-lik suya çevriləcək. Bax, hal-hazırda suyun içində tutduğu həcm 5 V idi. Əridiyi zaman 9 V-lik su olacaq. Yəni daha çox su suya çevrilmiş olacaq, düzdürmü? Daha çox yer tutmağa başlayacaq suyun içində. Əvvəlcə suyun içində tutduğu yer 5 V idi. Əriyəndə 9 V-lik e, yer tutmağa məcbur olacaq. O zaman nə olacaq? Su səviyyəsində burada ə, əlavə olaraq 4 V-lik də bir həcm artacaqdır, elə deyilmi? Çünki 5 V yer tutmuşdur, əriyib 9 V olur. Demək ki, suda tutduğu həcm artacağı üçün su səviyyəsinin hündürlüyü artacaq. Bax burada su səviyyəsinin hündürlüyü artacaq. Yəni H2 hündürlüyü artar. Bəs yuxarıdakı mayusun hündürlüyü nə olacaq? Baxın, bu buz İlk başta mayenin içerisinde 5 V'lik bir yer tutmuştu. Düzdü mü? Buzun mayenin içerisinde 5 V'lik yeri vardı. Eridikten sonra ne olur? Maye ile hiçbir alakası kalmayacak. Yani yukarıdaki maye ile hiçbir alakası kalmıyor. Suyun içine gezecek. O zaman ilk başta mayenin içerisinde 5 V'lik yer tuttuğuna göre oradaki maye sütun hündürlüğü daha yukarı kalkmıştı. Çünkü içerisinde bir buz vardı. O buz mayen kadar yer tuttuğu için maye sütunu yukarıdaydı. İndi o 5 V'lik de su, yukarıdaki 5 V'lik de e, buz da suya çevrildiği için mayenin içerisinde artık buz kalmayacağı için yukarıdaki maye sütunun hündürlüğü de azalmış olacak. H1 azalar. E... Başlarınızda neytral olan KL çubuğu bizden şekil müstavisine doğru perpendiküler yönelmiş bir cins B magnet sayesinde v sabit sürəti ilə şəkildə göstərilən istiqamətdə hərəkət edir. Buna əsasən çubuğun k və l ucları hansı işarəli yüklərlə yüklənir? Deməli başlanğıcda neytral, yəni çubuğun tərkibindəki e, daxilindəki müsbət və mənfilərin sayı bir-birinə bərabər və müxtəlif yerlərdə paylanıblar. Biz bunu maqnit sahəsində bir v sürəti ilə hərəkət etdirdiyimiz zaman bu naqil artıq burada bir magnit sahəsi tərəfindən qüvvə təsir edəcəyi üçün, yəni o naqilin içərisindəki yüklərə bir qüvvə təsir edəcəyi üçün naqilin uclarındakı yüklər, e, yəni naqilin içərisindəki yüklər uclara yığılmağa başlayır. Bunu da biz Lorentz qüvvəsinə əsasən təyin edirik. Yəni tərkibində bunun müsbət yüklər də, mənfi yüklər də var, hər yerdə paylanıb. Bunu magnit sahəsinə gətirdiyimiz zaman Bu yüklərə bir Lorentz qüvəsi təsir edəcək. Lorentz qüvəsinin istiqamətini sol əl qaydasına görə təyin edirik, düzdürmü? Deməli, sahə, e, gördünüz kimi, bizdən şəkil müstəvisinə doğru yönəlib. Yəni sol elimizi e, içini görməli, ovucumuzu görməliyik. Dörd barmaqda V-ni göstərmək. Yəni əlimiz bu şəkildə olmalıdır, baxın. Dörd barmaq e, V-ni göstərir, baş barmaq bu zaman amper qüvəsini göstərmiş olacaq. Təzədən çəkim. Baxın, bu bizim dörd barmağımız. Baş barmaqda amperiyoz. Gördünüz ki, bax 4 barmaq V-ni göstərir. Ovucumuzun içini görürük. Baş barmağımız nəyi göstərirdi? Lorentz qüvvəsinin hərəkət istiqamətini. Və Lorentz qüvvəsinin təsir istiqamətini. Və Lorentz qüvvəsində biz müsbət yükə görə tapırıq. Bu baş barmağımızın olduğu istiqamət müsbət yükə təsir edən qüvvanın istiqamətini, mənfinin isə əksini göstərir. Deməli, müsbətə təsir edən qüvvələr baş barmağımızın istiqamətində sağa doğru yönəldiyi üçün müsbətlər sağa yığılacaq, bura mənfillər isə sola, kaulcuna yığılmış olacaq. Beləliklə bu naqil e, yüklənmiş olacaq və bu naqili hərəkət etdirdiyimiz zaman, məsələn, əgər gətirib bu naqilin ucuna e, bu kael ucuna bir e, naqil tel bağlasaq və hətta bu telin bu ucuna da bir dənə lampa qoysaq, bu naqili biz hərəkət etdirdiyimiz zaman M süratıyla hareket ettirdiğimiz zaman bu lampa yanacak. Çünkü uzlar arasında bir potansiyel fark ve ceryan da potansiyeli çok olandan az olana doğru yönelmiş olacak. Hareket ettirdiğimiz zaman olmaz. Hareket ettirdiğimiz zaman magnet sayesinde o kayır nagilini nagilden ee ceryan geçmeye başlayacak. E bizden soruşulan ise kayır uzlarındaki yüklerdi. K menfi oldu. K menfi. El ise müsbet yüklenmiş oldu. Şəkildəki ağzı açıq balonda qaz və civə tarazlıqdadır. Atmosfer təzyiqi 75 sm civə sütunu olduğuna görə, x nöqtəsindəki təzyiq neçə santimetr civə sütunudur? Deməli, burada gördüyünüz kimi ağzı açıq qabdır. Yəni burada bir P0 atmosfer təzyiqi var, o da 75 sm civə sütunudur. Burada isə civa var. Baxın, bu aşağıdakı qazın, yəni bu ortadakı bax bu qazın. Burada tarazlıqla qalmasının səbəbi nədir? Deməli, yuxarıdan həm atmosfer təzyiqi var, həm də bu nöqtəyə civa öz ağırlığı vasitəsilə bir təzyiq yaradır. Bu, məsələn, bu nöqtənin burada tarazda qalmasına səbəb yuxarıdan göstərilən təzyiqlə aşağıdan göstərilən təzyiqin eyni olmasıdır. İndi baxın, civa mayedir. Mayelə təzyiqi ya aşağıya doğru ötürəcək ya da yanlara doğru ötürür və bərabər ötürmür. E, aşağıya doğru ötürdüyü təzyiq yanlara ötürdüyü təzyiqdən böyük olur. Amma qazlarda bu belə deyil. Qazlar qapalı mühitdə hər yerdə təzyiqi eyni qədər ötürürlər. Deməli, bu qazın, bax burdakı qazın yuxarıya göstərdiyi təzyiq nadirsə, yuxarıdan da həmin nöqtəyə göstərilən təzyiq o qədər olmalı idi ki, tarazı qədərsiz. O zaman burdakı təzyiqi yazsam burdakı qazın təzyiqini yazsam. Baxın, yuxarıdan həm atmosfer var, yəni 75 santimetr cıvə sütununun yaratdığı bir atmosfer var, həm də içəridəki 5 santimetr hündürlükdə cıvanın yaratdığı təzyiq var. Bunu da +5 yazarsam, deməli, yuxarıdan göstərilən təzyiq 80 santimetr cıvə sütunu olduğundan, aşağıdan göstərilən qazın təzyiqi də 80 santimetr cıvə sütunu olacaq. Bu santimetr cıvə sütununda bilirsiniz də, yəni bunu pasqalla ifadə etmədən bu sözün mənası nədir? 80 santimetr hündürlükdə cıvanın yaratdığı təzyiq. Digər cıvanın sıxlığını filan yerinə yazsan, bunu paskala çevirmiş olacaq. Dedi ki, qazlar hər yerdə təzyiqə bərabər olur. O zaman qazın yuxarı nöqtəyə göstərdiyi təzyiq 80-dir. Aşağı göstərdiyi təzyiq də yenə 80 olacaq. Burdakı təzyiqdə 80 santimetr cıva sütunu olur. İndi bu nöqtəyə baxdığımız zaman Bu nöqtənin tarazlıqda qalmasına səbəb nədir? Yuxarıdan göstərilən təzyiqlə aşağıdan göstərilən təzyiqin eyni olması. Baxın, yuxarıda 1.80 sm-də qazın yaratdığı təzyiq, plus burada bir də 10 sm hündürlükdə cıva var. Bir də onun yaratdığı təzyiq var. O zaman tarazda qalıbsa, aşağıdan da qazın həmin nöqtəyə göstərdiyi təzyiq eynidir. Deməli, burdakı təzyiqi tapsam indi, 80 sm hündürlükdə qazın təzyiqi vardı, plus 10 santimetr hündürlükdə də burada cıvanın təzyiqi. Deməli yuxarıdan göstərilən təzyiq 90 santimetr cıvə sütunu olduğundan aşağıdan da qazın göstərdiyi təzyiq 90 santimetr cıvə sütunudur. Dedik ki, qazlar hər yerdə təzyiq bərabərdir. Yəni bu nöqtədəki təzyiq 90-dır. Məsələn burdakı təzyiq də 90, burdakı da 90, burdakı da 90-dır, burada da 90-dır və eyniylə bu nöqtədəki təzyiq də yenə 90 santimetr cıvə sütunudur. X nöqtəsindəki təzyiq olur Donc sans simple, mettez-vous verbe.